Xalça rəssamı digər həmkarlarından fərqlənir. Görəcəyi işi, yəni gələcək xalçanı həm təxəyyülündə, həm də kağız üzərində əvvəlcədən yüz ölçür, biçir, rəng seçir və s. Yalnız bundan sonra ilmələrə növbə çatır. Toxum cücərən kimi xalça da çox aramla boyatır. Amma əsas məsələ bu deyil. Əsas məsələ odur ki, bu qədər hazırlığı hansı mövzu üçün, insanlara nə demək üçün görürsən? Bu baxımdan rəngkar və xalçaçı rəssam Hacı Eldar Mikailzadə zəngin potensiala malikdir. İlk xalçam mənim 78-ci ildə, yəni doğulduğum Əmircan qəsəbəsinin kəndinin, yəni köhnə adı ilə əlaqədə qədim adı ilə Xilə adı idi. Ona görə də Xilə yeni Xilə xalçası oldu. Əmircan məscidi ilə Xilə buta elementlərindən istifadə elədim. 60-90-dan bir xalça toxudum. O indi xalça muzeyində qorunur. Amma bir ciddi xalça kimi, yəni bir yaradıcılıq işi deyəndə, yəni Şəb Hicran xalçasıdır. O mənim vizit kartım deyənlər, yəni onunla ilk dəfə başladım. Mənəvi ustadı Səttar Bəhulzadə sənət üzrə müəllimi Lətif Kərimov olub. Daimi mövzusu isə Məhəmməd Füzulidir. Dahi şair vaxtında meyvələrin söhbəti alegoriyasını yazıb. Hacı Eldar isə bu mövzunu boya ilə çəkir, həm də xalça ilmələrində ifadə edir. Rəsminə diqqət edək, birlik rəmzi olanlar ahva edir, vəhdət pozulur axı. Yaşıl limon, müminə ana səcdədədir. İmdadı Allahdan istəyir. İctimai həyatın qarmaqarışıq vaxtında cəbhədən yayınıb zəmbildə gizlənmiş balqabağa nə deyəsən? Hələ qabığı soyulmuş alma, tükətkə olmuş badımcan. Amma yaxşı mövqə tutmuşlar da yox deyil. Cənnət qapısı. Şəhid imam yuxarı başda, öz yerindədir. Möhür cənnətdə bulağa dönüb su ilə doludur. Şəhidlər əbədi və rahat məkana daxil olmaq ərəfəsindədirlər. Rəssamın yaradıcılığında Əhl-i Beyt şairi Məhəmməd Füzulinin daha bir obrazı Kərbəla Xonçası adlanır. 72 şam, ömrünü iman yolunda qoymuş şəhidlərin sayı qədər şam. Rəssamın əksər əsərlərində gördüyümüz obraz. Füzuli ümumiyyətlə, yəni Allah eşqi heç vaxt, yəni bir kəsdə ki, Allah eşqi var, yaradan və yaradılan olan eşq, o böyük eşqdə heç vaxt qurtarılmaz da, köhnəlməz də. Ona görə Füzuli yaradıcılığı, Füzuli eşqi bizə heç vaxt köhnəlmir. Fələstinli qadın. Yer kürəsi sanki bir oyuncaqdır oyunbazların əlində. Əqidə mühafizəçisi simvol olan məsum ana bətnindəki uşağı bu məmmalı dünyaya necə gətirsin? Çətin sualdır. Ananın ümidləri kaş ki bu qırılmış təsbih kimi olmayaydı. Gələn il Allah qoysa, yəni bu bir ilin içində fərdi sərgimi eləmək istəyirəm, növbəti fərdi sərgimi. Yəni, burada həm xalça, həm rəngkarlıq, həm qrafika, həm xəttadlıq, nəqqaşlıq işləri, yəni bir yerdə belə bir zəngin bir istəyir, sərgi olsun inşallah. Yəni, Allahın köməkindən yəni, belə bir sərgi düşünürəm və indi hal-hazırda da o üzərində çarşıram, aşağıda xalçalar da toxunur, başqa həm tarixi mövzuda, həm poetik mövzuda xalçalar toxunur. Amma dünya ümidlə yaşayır. Biz də hər şeyin ədalətli həllinə inananlardanıq.